Azərbaycan Silahlı Qüvvələrinin artilleri qoşunları bölmələri 44 günlük qələbə ilə bitən vətən müharibəsindən sonra da təlimlərini davam etdirir. Gördüyünüz bu texnikalar və şəxsiyyətin uğurlu performansları olub. Biraz irəlidə sizə bu texnikaların ayrı-ayrılıqda xüsusiyyətləri barədə danışacağım. Ki, niyə məhz bu texnikalar seçilərək alınıb? Təlim rayonuna çıxan texnikalar yoldadılar. Biz isə ona qədər Vətən müharibəsinin ilk günü 27 sentyabra yollanaq. Xüsusi vurğulamaq istəyirəm Şuşa əməliyyatın gedişində. Bilirsiniz ki, müasir döyüşün, müharibənin tələbləri belədir. Hər dəyişən şəraitə uyğun olaraq tez düzgün qərarların qəbul olunması nəticəsində bizdə də belə oldu. Xüsusi təyinatlı qüvvələrimizin və motatçı bölmələrimizin Şuşa istiqamətində hücum əməliyyatının keçirilməsinə, hücuma keçməsi raket artilleriya qoşunları tərəfindən məharətlə dəstəklənmişdir. Şuşa əməliyyatı, Şuşa artıq ələ keçiriləndən sonra düşmən 49-cu tank briqadasının, 8-ci motatçı briqadanın, 6-cı və 7-ci alayların ehtiyatlarını cəlb etməklə Xankəndi istiqamətindən Şuşa üzərinə əksəmləyə keçməyə cəhd etmişdilər. Raket artilleriya qoşunları bölmələri düşməni Xankəndindən Şuşa istiqamətində Zapravka deyilən ərazidə darmadağın edərək, demək olar ki, tamamilə onların əsas hissəsini məhv etmişdir. Digərlərini isə qəhrəman xüsusi təyinatlı qüvvələrimiz və orada müdafiə olunan motatçı bölmələrimiz tərəfindən məhv edilərək, bununla da düşmənin əks həmlə əzmi qırılmışdır. Yeri gəlmişkən, General-Mayor Ağamir Sultanov Cəbrayılın azad edilməsində göstərdiyi xidmətlərə görə Ali Başkomandan İlham Əliyevin sərəncamı ilə General-Mayor rütbəsi ilə təltif edilib. Cənab generalı və onun şəxsiyyətini təbrik edirik. Hərbi texnikalar artıq təlim rayonundadır. Ətrafa baxarkən Dana haubitsalarını görürük. Bu texnika Çexiya istehsalıdır. 2018-ci ildən Azərbaycan Silahlı Qüvvələrindədir. Dana özü yerin haubitsası 152 mm'likdir. Yeri gəlmişkən, bu haubitsalar Elbit Systems tərəfindən modernizə olunub. Yəni, bu, Azərbaycan ordusunda ən müasir versiyasıdır. Yalnız dünyanın ən qabaqcıl ordularında bu haubitsalardan var. Bu tip müasir texnikanın əldə olunması, artilleri qoşunlarını bir daha yenilik, atəş təhlükəsizliyi, hədəflərin dəqiq məhvi, atəşin tez bir zamanda və təhlükəsiz açılması, yüksək manevrlik və bundan əlavə bir sıra üstünlüklər verdi. Elə buna görə də danaların Azərbaycan silahlı qüvvələrinə daxil olması vaxtilə Ermənistanda da böyük narahatlıq yaratmışdı. Döyüş meydanında isə onların məğlubiyyətində rol oynadı. Atəş! Digər tərəfdə isə Spike, İsrail istehsalı 4-cü nəsil daşına bilən tank əleyhinə idarə olunan raket kompleksidir. İsrailin Rafael Advanced Defense Systems şirkəti tərəfindən istehsal olunur. 30 saniyədə atəşə hazır vəziyyətə gətirilir. Hər atəşdən sonra 15 saniyə ərzində yenidən hazır vəziyyətdə olur. Olduqca dəqiqdir. Elə buna görə də Ermənistan spike-ların tətbiqindən sonra döyüş texnikalarını geri çəkməyə məcbur olurdu. Hətta spike-lar dronların köməyi ilə görünməyən hədəfləri də məhv edir. Spike-ların bəziləri Snadkat avtomobilinin üzərində qurulub. Yeri gəlmişkən tərcümədə Səhra pişiyi adlanan bu zirehli avtomobillər yüksək manevr qabiliyyətindədir. Təkcə 2-ci Qarabağ müharibəsi yox, dünyanın digər döyüş əməliyyatlarında da özünü yaxşı göstərib. Birləşmiş Ştatlar və İsrail istehsalıdır. Modernləşdirilmiş texnologiyaya malikdir. Hədəf məhv edildi, hədəf məhv edildi. Hərbi hissəmiz müharibə dövründən sonrakı dönəmdə hal-hazırki dövr üçün döyüş hazırlığı proqramına uyğun olaraq bölmələrin səhra vərdişlərinin daha da mükəmməl səviyyədə artırılması istiqamətində fəaliyyətlərini davam etdirir. Vətən müharibəsindən çıxarılan analizlər, nəticələr onu göstərir ki,
Azərbaycan ordusu qarşıya qoyulmuş döyüş tapşırığını müvəffəqiyyətlə yerinə yetirib. Bununla yanaşı, əsas qarşıda duran bir çox məsələlər var. Onlardan gecə məhdud görmə şəraitində, dağlıq ərazilərdə düşmənə daha da kəskin zərbələr endirmək, daha effektli atəş tapşırıqlarını yerinə yetirmək üçün daha effektli raket zərbələri endirmək, atəş tapşırıqlarını yerinə yetirmək üçün pilotsuz uçuş aparatları ilə qarışıqlı fəaliyyəti geniş tətbiq etmək, onlardan alınan kəşfiyyat məlumatlarını analiz etmək və bununla da düşmənə daha da dərinliyə yerləşmiş, dərinliyində yerləşmiş müxtəlif hədəflərinə artilleriya zərbələri endirməkdir. Dronlardan danışmışkən. Təlimdə Orbiter 2M rast gəlinir. Müharibədə olduğu kimi. İlk istehsal edildiyi gündən yaxın şərq bölgəsində əməliyyatlarda uğurlu oldu. İstənilən qısa məsafəli əməliyyatlarda kəşfiyyat üçün işlədilə bilir. İsrailin məşhur Aeronautics Defense Systems Ltd. Adlı şirkəti tərəfindən istehsal olunub. Qurğu 15 km məsafəni qət edir. 5 saatə qədər havada qala bilir. Hazırda Azərbaycan ordusunda olan Orbiter 2M modernizə, yəni ən son versiyadır. Elə bu dronlar kəşfiyyat məlumatlarını ötürür, hədəflər təyin olunur və artilleriyadan atəş açılır. Lar 160-lar kimi. Bu, İsrail tərəfindən istehsal olunmuş reaktiv yayılım atəş sistemidir. Kalibri 160 mm olan raketləri 12-45 km arasında yerləşən istənilən hədəfi məhv etmək üçün istifadə etmək olur. Standart atış platforması hər birində 13 raket olan 2 buraxıcı qurğudan ibarətdir. Bu müharibədə şücaət və peşəkarlıq, yüksək peşəkarlıq göstərən artilleriya qoşunlarının 4000-ə qədər hərbi qulluqçusu Vətən müharibəsi qəhrəmanı adı daxil olmaqla müxtəlif orden və medallarla təltif edildilər. Vətən müharibəsində artilleriya qoşunlarının 184 nəfər hərbi qulluqçusu şəhid oldu və bir neçə yaralılar oldu. Artilleriya qoşunları da eyni qaydada döyüş hazırlığı ilə məşğul olurlar. Yüksək texnoloji silahları mənimsəyirlər. Şəxsi heyətə bu silahlar praktiki şəkildə öyrədilir və şəxsi heyətimizin, artilleriyaçılarımızın peşəkarlığı təmin edilir. Peşəkarlıq baxımından şəxsi heyətimiz kimi bax bu sistem RM-70 də özünü yüksək səviyyədə göstərdi. Buna vampir də deyilir, çex istehsaldır. Vampirin əsas xüsusiyyətlərindən biri də budur ki, məsələn, SSR istehsalı olan əfsanəvi 122 mm-lik BM-21 qradın cəmi 40 raketi mövcuddursa, RM-70 vampirlərdə əlavə olaraq 40 raketlə ehtiyatda mövcuddur. Belə ki, əsas buraxılış konteynerində raketlərin atışı boşa çatdıqdan sonra həmin hidravlik sistem daha 40 raketi paket halında buraxılış konteynerinə yükləyir və bu proses cəmi 1 dəqiqə vaxt aparır. 9A52-4 Tornado Reaktiv yayılım atəş sistemi Bənzəri olan Smerch reaktiv yayılım atəş sistemlərindən daha uzaq məsafəni vura bilir. Bu sistemin bir yayılım atəşi ilə 100 futbol meydançası böyüklüyündə olan ərazini atəşlə əhatə etmək olur. Tornado S bir yayılım atəşi zamanı hədəfə bir neçə ton ağırlığında partlayıcı maddə göndərə bilir. Smerch reaktiv yayılım atəş sistemləri 70-90 km məsafədə hədəflərə vurur. Tornado S isə 120 km mənzilə malikdir. Bu cür müasir silah sistemləri ilə artilleri qoşunları Azərbaycanın hər meydanında üstünlüyünə gətirib çıxardı. Təlim poligonuna çıxarılan həmin bu texnika, şəxsi heyət isə Azərbaycan ordusunun daimi güclü olmasına xidmət edir. Azərbaycan Respublikasına xidmət edirik.